Bəzən insan elə fikirləşir ki, artıq hidayət olunandan sonra azmaq deyilən bir şey yoxdur. Və hidayət olunandan sonra hidayəti, yəni bu neyməti möhkəmləndirmək olmur. Və bu çox yanlış fikirdir. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, insanların hidayət neymətinə olan ehtiyacı, yəni doğru yola, hidayət yəni doğru yol, doğru yola olan ehtiyacı ruziyə və köməyə, ruziyə və köməyə olan ehtiyacından müqayisə olunmayacaq dərəcədə böyüdür. Yəni, var insanların ruziyə, yeməyə, içməyə və ya köməyə olan ehtiyacları, var hidayət nimətinə olan ehtiyacı. İbn Teymiyyə rahimehullah buyurur ki, bunlar müqayisə olunmayacaq dərəcədə böyüdür. Yəni, bunu olan ehtiyacın, hidayət nimətinə olan ehtiyacın daha böyüdür. Ona görə hər birimiz, hətta Peyğəmbər sallallahu aleyhi və səlləm və bütün möminlər namazda Fatihə surəsində dua edərik, Allahdan istəyirik, ihdinə sıratal müstəqim, bizi doğru yola yönəlt. Yəni, sual çıxsa ki, necə olur ki, artıq sən hidayət olunandan sonra dua edirsən ki, bizi doğru yola yönəlt. Yəni, bu deməkdir ki, yəni sən hidayətdə olanda artıq Allahdan hidayət istəyirsənsə, yəni hidayətdə kamil olmağı, yəni kamilliyə doğru dua edirsən Allaha, sabitlik istəyirsən, ihdinə sıratal müstəqim, bizi doğru yola yönəlt, yəni bizi doğru yolda davamiyyətli et, bizi doğru yolda kamil et, naqisliklərimizi ört, kamilləşdir. Yəni, bu duanın mənası odur. Ona görə insan daima yəni Allahdan hidayətinin artmasını istəməlidir. Nə badə, yəni şeytan vəsvəsə etsin ki, və sən də dalınca gedəsən ki, artıq hidayət olunandan sonra azmaq deyilən bir şey yoxdur. Nəuzu billahi min zəlik. İxlasla.com saytı tərəfindən təqdim olundu.